Bəli, Fariz. Hüseyin bayaqdan hazırlaşıb və hər zaman olduğu kimi çox ciddi formada səhnə həyəcanı onu belə bürüyüb. Amma Hüseyin yanımdaykən mənim kiçik bir təbrikim var. Dayısan da sən Hüseyin. Deməli, bacısı oğlu Emilin bugün doğum günüdür. Həm dayısının adından, həm də bizim uşaqların adından. Emili təbrik edirik. Axşamınız xeyir olsun. Təbriklərə qoşulduğunuz üçün təşəkkür edirəm. Hər kəsi salamlayıram ilk növbədə və Emili mən də öz adımdan təbrik edirəm. Bizlərə yaraşan övladlardan olsun inşallah. Oxuyacağım mahnı Yağış Yağır Sevgilim Ələkbər Tağıyev bəstəsi olan və sözləri Hüseyin Arifə məxsus olan bir mahnını səsləndirəcəm. Buyur, o zaman yağış yağmasa da biz elə düşünəcəyik ki, yağış yağır. Yağış yağır sevgilim, sular akır sevgilim.